elastik toqquşma baş verir və avtomatik olaraq geri qayıdır. Məsələn, mən bunu belə misal çəkmişdim ki, məsələn, pilləkənləri düşürsünüz, düşdüyünüz yerdən təzədən bir də saymırsınız axı, addım atdığınız yeri sayırsınız. O zaman mən buradan yanından altını yox, altını yuxarıdan yazmalıyam. Yəni, çox vaxt soruşurlar ki, niyə yanından yazmadıq? Səbəbini izah edirəm. Məsələn, pilləkəni düşürsən, düşdüyün yeri bir də təkrar saymırsan axı yuxarı qalxanda. Bəli, avtomatik ikinci saniyə keçəndə addım atıb yuxarı doğru qalxırıq. 6-dır, 7-dir, 8-dir, 9-dur, 10-dur. Biraz da düşəcəm. 11, 12, 13, 14, 15, 16, 17, 18, 19 və s. Bir neçə sətr yazırıq bu şəkildə. Məsələn, baxdım ki, 4-cü xəttin üstündə hansı saniyələr alındı məndə? 3-cü, 7-ci, 13-cü, 17-ci. Əslində variantım çıxdı mənim. Hər ehtimala qarşı digərləri də yoxlayacağım. Məsələn, baxın, buradadır, düzdür. Üzü yuxarı doğru gedir. 1, 2, 3. Başladığı yerdən o hansı istiqaməti göstərirsə, həmin istiqamətdə hərəkət eləməlidir. 3-dən sonra düşür 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17 və s. Baxın, ikinci topun hərəkət trayektoriyası isə, yəni hərəkətdə olduğu, 4-cü xəttin üzərində olduğu saniyələr isə 1, 5, 13, 17-dir. Burada da 17 ədədi var. Digər topu saysam 1, 2, 3, 4, 5, 6, 7, 8. Baxın, tək ədədlər burada olur, cüt ədədlər də burada olur gördüyümə əsasən. Belə başa düşürük ki, birinci dəfə təkrarlanma olur 13-cü saniyədə. Məsələn, burada da 13 olacaqdı da. İkinci dəfə təkrarlanma oldu nə vaxt? 17-ci saniyədə. Diqqətli olun. Əgər variantda indi verməyibdir, birini də 13 qoysaydı, biz 13-ü seçməzdik. Çünki məndən ikinci dəfəni soruşur. Artıq 13-dən sonraki təkrarlanma nəzərdə tutulur. Cavabımız olur 17. Aydındır.